Mətbuata açıqlamasında politoloq Elxan Şahinoğlu bildirib ki, Ermənistanın baş naziri Nikol Paşinyan sülh müqaviləsi imzalanmazdan əvvəl Azərbaycanla kommunikasiyaların açılmasını tamamilə mümkün hesab etdiyini bildirib. Hansı ki, Paşinyan bu cür kombinasiya haqqında ilk dəfədir ki, açıqlama verir. Politoloq qeyd edib ki, erməni baş nazir Amerikalı diplomatların tövsiyəsinin fonunda praktiki addımlarla real dünyanı formalaşdırmaq, ondan sonra müqavilə imzalamaq mümkündür fikrini işlədib. Bəs Nikol Paşinyan rəsmi Bakının maneəsiz keçid şərtini qəbul etməyə hazırdırmı? Paşinyanın praktiki addımlarla real dünya haqqında fikrini belə qəbul etmək olar ki, baş nazir dəhlizlə bağlı əvvəlki fikirlərini korrektə etməyə hazırdır. Amerikalı diplomatlar da Paşinyana eyham vurdular ki, Zəngəzur dəhlizinin açılmasını ləngitməkdə davam edərsə, Azərbaycan İran ərazisindən keçən Araz dəhlizinə üstünlük verəcək. Elxan Şahinoğlu onu da qeyd edib ki, rəsmi Bakının Zəngəzur dəhlizinə deyil, Araz çayı üzərindən keçən dəhlizə üstünlük verməsi Qərbin də maraqlarına uyğun deyil. Rəsmi Bakının belə bir seçim etməsi Amerikanın maraqlarına zidd olmalı yanaşı, həm də Ermənistanı orta dəhliz layihəsindən kənarda qoya bilər. Onu da xatırlatmaq yerinə düşər ki, Nikol Paşinyanın məlum açıqlamasından bir gün əvvəl Ermənistan parlamentinin sədri Alen Simonyan da dəhlizin açılması üçün neytral ölkələrin və beynəlxalq təşkilatlardan birinin bu prosesə cəlb edilə biləcəyini söyləmişdir.